Vaxtınız xeyir, Realın Avropa Bürosu xəbər verir. Biz hazırda Niderland'ın ikinci administrativ və böyük şəhərlərindən sayılan Haqa şəhərindəyik, Den Haqdayıq. Və mərkəzi küçələrdən birindəyik. Bura gəlməkdə məqsədimiz var. Çünki bizim tramvayı görməyə gəlmişik. Hazırda görəcəksiniz bizim tramvay Azərbaycanın gözəl güşələrinin şəkilləri ilə 3 ay müddətində Haqa şəhərində reisdədir. Bu tramvay Haqanın ən böyük tramvay xətlərindən biridir. 16 nömrəli tramvay may ayının 31-dən xəttə buraxıldı. Bizim gözəl güşələrimizin, Azərbaycanın gözəl güşələrinin şəkilləri ilə və tramvayın üstündə də Niderlandda yaşayan bütün azərbaycanlılar sizə xoş yay istirahətləri arzulayır sözləri yazılıb. Bundan başqa Azərbaycanın gözəl güşələri dedim, bu ən önəmli nüanslardan biri isə odur ki, burada həm də Şuşanın və Ağdamın şəkilləri var tramvayın üstündə. Tramvayın əslində bu aksiyanın təşəbbüskarı bizim Maysa Ağa Mirzəyevadır. Ana Vətən Avropa Azərbaycanlıları Qadınlar Birliyinin sədri, Koordinasiya Şurasının əlaqələndiricisi. Hazırda mənim yanımdadır və istəyirəm ki, təəssüratlarımızı bərabər bölüşək. Maysa, artıq bir aydan çoxdur, iki aya yaxındır ki, bu xəttədir bizim tramvay. Və eşitdiyimə görə burada artıq bütün azərbaycanlılar 16 nömrəli tramvaya bizim tramvay deyirlər. Nə deyirsiniz? Təşəkkür edirəm Xatirə xanım. Bəli. Bu şəhərin sakini və ümumiyyətlə Hollandiyada yaşayan bir azərbaycanlı olaraq, həm də bu təşəbbüsü irəli sürən bir azərbaycanlı olaraq çox fəxr edirəm, çox qürurluyam. Çünki yaşadığım şəhərdə ən böyük xəttə sahib olan 16 nömrəli tramvay, dediyiniz ki, may ayın 31-dən etibarən 3 ay ərzində Azərbaycanın dibər güşələrini və işğaldan azad olunmuş torpaqlarımızın şəklini əks etdirən şəklini əks etdirən bir tramvay dolaşır Haqa şəhərində və ən önəmlisi sizin də bayaq qeyd etdiyiniz kimi Haqa şəhəri Hollandiyanın əslində administrativ paytaxtıdır və bu şəhərdə 3 böyük qatar stansiyası yerləşir ki, insanlar gündəlik olaraq ondan çox istifadə edirlər. Şəhərlər arası qatar stansiyasıdır və bu qatar stansiyalarının yaxınlığından da keçir həmən bu tramvay. Bundan əlavə turistik buranın səmti olan yalnız Xeyfinin bölməsi var ki, orada həmçinin turistlərin çox axın etdiyi bir yerdir, dəniz kənarıdır və oradan da bu tramvay keçir. Biz tramvayın üzərində həmçinin QR kodu yerləşdirmişik ki, maraqlananlar əlavə və geniş məlumata sahib olmaq üçün QR kodunu sken edərək Azərbaycana aid olan bir web sayta girib daha çox məlumat əldə edə bilərlər. Bu çox gözəl aksiyadır. Təbii ki, bizim artıq fokusumuz dəyişib. Bizim qələbə ilə yekunlanan savaşımız bitsə də mübarizəmiz davam edir. Çünki biz artıq Qarabağımızın, işğaldan azad edilmiş torpaqlarımızın buradakı reklamı ilə məşğul olmalıyıq. Nə gözəl ki, fokusumuz dəyişdi. Ancaq buna baxmayaraq, hələ də bizim mənfur düşmənlə mübarizəmiz davam edir. Bilirsiniz ki, Alman şirkəti, biz artıq bununla bağlı problemlər davam edir burada və Azərbaycanda bu dəqiqə ən ikinci gündəm məsələlərdən biri də Alman şirkəti tərəfindən Oxçu çayın çirkləndirilməsi və bizim də dünyada yaşayan azərbaycanlılar olaraq, həmçinin də Avropada yaşayan azərbaycanlılar olaraq buna etirazımızı bildirməmizdir. Xaricdə yaşayan azərbaycanlılar artıq İsveçrədən, Yunanistandan, Niderlandın özündən, İtaliyadan beynəlxalq təşkilatlara və ən çox səhmləri olan bu Alman şirkətinə də öz etirazlarını bildiriblər. Bunlardan biri də sizsiniz, Maysə xanım. İstəyirəm bu barədə də danışaq. Çünki bilirik ki, artıq etirazlar olacaq. Onunla bağlı müraciətlər olunub. Bir çox rəsmi qurumlar tərəfindən də burada fəaliyyət göstərən diaspora fəalları tərəfindən də. Siz də bildiyimə görə həmin şirkətin burada olan branch ofisi ilə əlaqə saxlamışsınız və etiraz məktubu da göndərmişsiniz. Bu barədə nə demək istərdiniz? Bəli, təşəkkür edirəm. Çox yerində verilmiş bir sualdır. Eynən sizin dediyiniz kimi biz müharibənin qalibiyik. Ancaq mübarizəmiz davam edir. Çünki bu ölkədə, Niderlandda mənfur düşmənlərimiz də yaşayırlar və onlar rahat durmurlar. Bizim
bizim qalibiyyətimizi, özlərinin məğlubiyyətini təəssüf ki, həzm edə bilmirlər, qəbul edə bilmirlər. Ona görə də indi sizin dediyiniz kimi biz də məlum hadisə ilə əlaqədar olaraq həmən şirkətin Amsterdam ofisi ilə əlaqə saxladıq. Mən onlarla telefon əlaqəsi saxladım və izah etdim onlara vəziyyəti ki, mən bir Qarabağlı olaraq, bir Azərbaycanlı olaraq çox narahatam ki, ölkəmdə belə bir ətraf mühitin mühit kirlənir. Ona görə də onlara məktub göndərəcəyimi, ünvanlayacağımı söylədim. Onlar da qəbul etdilər bunu və biz dediyiniz kimi etiraz məktubunu göndərdik. Həm Ana Vətən Avropa Azərbaycanlı Qadınlar Birliyi olaraq, həm Koordinasiya Şurası olaraq. Qeyd edim ki, Koordinasiya Şurası özündə 5 təşkilatı birləşdirir və fərdi insanları. Və bu həm fərdi insanlar, həm təşkilatlar da özləri ayrı-ayrılıqda da bəyanatlar göndəriblər. Həmçinin də ümumilikdə Azərbaycanlar adından, Koordinasiya Şurası adından da belə bir bəyanat ünvanlanıbdır. Və mən onlara müraciətimdə mail ilə müraciət etdim və xahiş elədim ki, görüşmək istəyirik. Çünki biz bunu danışıq yolu ilə sivil qaydada həll etmək istəyirik. Əgər bizim yəni xəbər gözləyirik, elə mən bu günləri biraz onlarla yenə əlaqə saxlayacağam, fikirlərini soruşacağam. Əgər bizi qəbul etməsələr danışıqlara, onda biz etiraz aksiyamızı edəcəyik və ümid edirik ki, bütün dünya ayağa qalxdığına görə, dünyada yaşayan azərbaycanlılar bu məsələ ilə bağlı etiraz əlaməti olaraq ayağa qalxdığına görə və bu problem də öz həllini tapacaqdır. Təşəkkür edirəm Maysə xanım ətraflı məlumat üçün. Bu arada onu da xatırlatmaq istəyirəm ki, biz də Real Televiziyası olaraq, Avropa Bürosu olaraq Real Televiziyasının bu məsələni diqqətdə saxlayacağıq. Kronimet şirkətinin buradakı ofisi ilə əlaqə saxlayacağıq. Məktubu artıq yazmışıq. Bundan başqa digər bayaq adlarını saydığım Avropada yaşayan azərbaycanlılar, fəaliyyət göstərən diaspora fəalları da öz ölkələrində bu və ya digər şəkildə öz etirazlarını bildiriblər həmin şirkətə. Məktublar, bəyanatlar ünvanlayıblar. Avropa əslində ətraf mühitin çirklənməsinə qarşı çox həssas bir ölkə, yerdir, bir ölkədir Niderlandın özü. Burada hətta maşınları belə artıq elektrikli eləmək istəyirlər ki, ətraf mühitə zərər vurmasın. Bax, ətraf mühiti bu qədər qoruyan bir ölkənin də Azərbaycanda bu cür çirklənməyə, çaylara atılan bu tullantı Azərbaycan tərəfinə axır və Araz çayına birləşir Oxçu çayın bir qismi də. Bu da o deməkdir ki, biz oradan suvarma üçün istifadə etdiyimiz sularda çox böyük çirkabla üzləşirik. Bu təkcə elə belə çirklənmə deyil, həm də metal tullantılarıdır və çox böyük fəsadlar törədə bilər ətraf mühitimiz üçün. Bu məsələdə də həssas olacaqlarına inanmaq istəyirik. Nə qədər də bir çox məsələlərdə, çox da həssaslıq göstərməsələrdə düşünürük ki, bu məsələlərdə həssaslıq göstərərək bizim məktublarımıza cavab verəcəklər. Bundan başqa dediyim kimi aksiyalar planlaşdırılır Avropa içində. Bütün bunlardan da sizi vaxtaşırı xəbərdar edəcəyik. Biz bu məsələni diqqətdə saxlayacağıq. Reala baxmağa davam edin. Hələlik.